Bakıda İslam Həmrəli İdman Federasiyasının 25-ci icra edəcək kollegiya iclası keçirilib. Tədbirdə Səudi Ərəbistanı Krallığının Şahzadəsi, İslam Həmrəli İdman Federasiyasının Prezidenti və Səudi Ərəbistanı Milli Olimpiya Komitəsinin Prezidenti Abdullah bin Mossad bin Əbdüləziz Əl Saud, Azərbaycanın Gənclər və İdman Naziri, Bakı 2017 4-cü İslam Həmrəli Oyunlar Əməliyyat Komitəsinin Baş İcraçı Direktoru Azad Rəhimov, Milli Olimpiya Komitəsinin və İslam Həmrəli İdman Federasiyasının Vitse Prezidenti Çingiz Hüseynzadə, Federasiyanın baş katibi Faysal Abdüləziz Əl Nəssar, Türkiyənin Gənclər və İdman Naziri Akif Çağatay Kılıç, Nazir Muavini Faruk Öçelik və Milli Olimpiya Komitəsinin Beynəlxalq Əlaqələr İdarəsinin rəisi Bakı 2017 4-cü İslam Əmrəli Oyunları Əməliyyat Komitəsinin katibi Könül Nurulayev və digərləri iştirak ediblər. İclasda Bakıda keçiriləcək 4-cü İslam Əmrəli Oyunlarının hazırlığı ilə bağlı bir çox məsələlər haqqında məlumat verilib və müzakirələr aparılıb. İştirakçılar Bakı 2017 4-cü İslam Əmrəli Oyunlarının təşkilatı işlərindən razı qaldıqlarını bildiriblər. Toplantıda həmçinin 2021-ci ildə 5-ci İslam Əmrəli Oyunlarının Türkiyənin İstanbul şəhərində keçiriləcəyi qeyd olunub. Türkiyənin oyunlarının hazırlığı üçün lazım olan bütün işləri yüksək səviyyədə yerinə yetirəcəyi vurğulanıb. İclasdan sonra media nümayəndələri üçün mətbuat konfransı təşkil edib. Cəbir Məmmədov, Ergün Vidadoğlu, Orxan Əlxanlı, Səs TV.